Kaydalara riayet etmeyle, xüsusi karantin rejiminin kaydalarına riayet etmeyle biz buna nail olmuş oluruz. Bəzən elə bilirlər ki, artık karantin rejimi dəyişibsə kaydalar, bu əhliyyət kaydalarının, dostlar, bu dəyişməyən bir kaydadır. Dəyişilməz kaydadır. Bu dəyişilmir. Burada hər hansı bir dəyişiklik yoxdur. Gigiyenik kaydalar olduğu kimi qorunur və saxlanılmalıdır. Bəli, Rəşad. Və elə bu xüsusi karantin rejimində insanlar var ki, məsələn, psixoloqla konsultasiyaya ehtiyac duyur və bunu hal-hazırda siz onlayn qaydada edə bilərsiniz ki, necə ki, hal-hazırda müxtəlif sahələrdə internet xidmətlər göstərilir. Həmçinin də elə bu psixoloqlara aiddir ki, onlar hal-hazırda onlayn qaydada konsultasiyaya keçirlər. Amma bunun da qaydaları var, Rəşad. Bəli, sən demə, bunun da xüsusi qaydaları var. Əks halda bu qaydalara riayət etməsək, o psixoloqla söhbət də heç bir nəticə verməyəcək. Bir, bu qaydanı bilməliyik və iki də necə müraciət edib, faydası nə olacaq Nigarın sürətində? Həyatımız boyunca müxtəlif hadisələr yaşayır, fərqli insanlarla ünsiyyətdə oluruq. Baş verənlər, gördüklərimiz, eşitdiklərimiz bizdə müxtəlif hisslər oyada bilər. Bəzən bunları kimlənsə paylaşmağa ehtiyac duyuruq. Belə məqamlarda doğmalar, dostlardan başqa köməyimizə çatan şəxslər psixoloqlardır. Mən sizə 9 sual verəcəm. 9 sualdan ya hə yazacaqsınız, ya yox cavabı yazacaqsınız. Karantin günlərində psixoloqlarla canlı ünsiyyət qura bilməsək də bunu onlayn şəkildə reallaşdırmaq olar. İnternet vasitəsilə belə xidmətlərlə bağlı məlumat əldə edib konsultasiyaya yazılmaq mümkündür. Konsultasiya vaxtı pasiyent müəyyən tələbləri yerinə yetirməlidir. Biz ona deyirik ki, otağında sakitçilik olsun, otağında heç kim olmasın. Bizə garanti ver ki, sənin səsini heç kim eşitmir. Sonraki hallarda evdə problem yaşanmasın deyə. Onlayndan bir fəsadları biraz ondan ibarətdir ki, məsələn, psixoloqa yazılıb gələndə otaqda heç kim olmur, psixoloqun otağında o və özümüz oluruq. Onlaynda, yəni evdəsən, kənardan kimsə eşidə bilər. Ona görə də biz birinci onun otağının sakitçiliyini təmin edirik ki, otaqda tamamen ona rahat bir vaxt olsun və bizə də rahat bir vaxtda saatda qoşuluruq və çox rahat konsultasiyamızı keçirik. Konsultasiyanın müddəti 50 dəqiqədir. Burada pasiyent və psixoloqun bir-birlərini görməsi vacibdir. Çünki mən bir psixoloq olaraq pasiyentin emosiyalarını görməsəm, təyin edə bilmərəm onun psixi durumu, xarakteristikası haqqında məndə rəy yarana bilməz. Ona görə mənə lazımdır ki, onu video, yəni və onu da lazımdır ki, mənim belə deyək üz cizgilərimi görsün. Və konsultasiya 50 dəqiqədən ibarət olduğuna rəğmen bu sürədə, bu zaman çərçivəsində biz təkcə belə deyək, dialoqdan ibarət deyil. Burada konfrontasiya gedir. Yəni özünü kənardan görür. Son günlərdəki müraciətlər isə daha çox psixoloji gərginliyin fonunda yaranmış aqressiya, ruh düşkünlüyü, emosional yorğunluqla bağlıdır. Ünsiyyət yoldaşımızla bizi məsafələr ayırsa da, bunu virtual olaraq yaxınlaşdıra və hisslərimizi onlarla bölüşə bilərik. Əsas bizi başa düşən və düzgün istiqamət verməyi bacaran psixoloqumuz olsun. Nigar Əliyeva, Fəridə Ələkbərli, Telesəhər.